kifayət qədər əhalisi Ukraynanın əhalisindən ən azı 3 dəfə, 4 dəfə çox olan bir ölkənin Ukraynada məğlubiyyətə düçar olmasını nə ilə izah edə bilər öz xalqına? Dünya ciddi şəkildə 3-cü dünya müharibəsi qarşısındadır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokratik Rifah Partiyasının sədri Qubad İbadoğlu deyib. Partiya sədri Rusiyada dəyişikliyin olmayacağı təqdirdə Putin nüvə silahına əl atacağını bildirib. Rusiyada hazırda qiymət artımı idarə olunmaz vəziyyətə gəlib çatıb deyə Qubad İbadoğlu əlavə edib. Çıxılmaz bir vəziyyətdədir. NATO işə qarışmır. Yəni, NATO işə qarışmadığına görə müharibəni Ukrayna ilə aparır. Biri var ki, uduzsun Ukraynaya, bir də var ki, uduzsun NATO-ya. Yəni, bunlar fərqli şeylərdir. NATO uduzmanı nə iləsə izah edə bilər, amma o boyda hərbi qüdrət olan, resursları olan, kifayət qədər əhalisi Ukraynanın əhalisindən ən azı 3 dəfə, 4 dəfə çox olan bir ölkənin Ukraynada məğlubiyyətə düçar olmasını nə ilə izah edə bilər öz xalqına. Ona görə bəhanə axtarıb dəqiqə. Ən böyük bəhanəsi odur ki, Avropanın nüvə təhdidi ilə, deməli, nüvə silahı ilə təhdid eləsin və eyni zamanda müəyyən bir atom terror həyata keçirsin. Təsadüfi deyir ki, Zaporojiyada atom elektrik stansiyasını onlar, demək olar ki, nəzarətə götürməyə çalışırlar, hətta bildiyim qədər artıq buna da nail olublar. Yəni, bu o deməkdir ki, dünya ciddi müharibə, 3-cü dünya müharibəsi təhlükəsi qarşısındadır və Rusiyadan düşünürəm ki, bu təhdidlər davam edəcək və yəqin ki, bir gün hətta xüsusi bir dəyişiklik olmasa Putin nüvə silahına da əl atacaq. Çünki yenə də özünü gətirib tam qalana diriyibdir, geri qayıtma yolu yoxdur. Geri qayıtmaq sadəcə olaraq etiraf eləməyə də cəsarəti çatmır xalqın qarşısında. Çünki etdikləri həqiqətən ağılsız bir şeydir, mənasız bir müharibə başlayıbdır. Özü çox ədalətsiz bir mövqədə dayanır bu Rusiya. Tüm dünyada görürsünüz ki, Rusiya qarşı hansı mövqələr qoyur. Yəni, yeganə güvəndiyi iki dənə ölkələr qrupudur. Birinə BRICS deyirlər, yəni Braziliya, Rusiya, İndiya, Çin və South Afrika, yəni Cənubi Afrika Birliyidir. Onlardan hesab edir ki, müəyyən mənədə texnoloji dəstək olacaq, xüsusilə Çindən və Hindistandan. İkinci güvəndiyi də MDB-dir. MDB-də də Azərbaycandır, Ermənistandır və Belarusdur, bir də Mərkəz Asiya ölkələrdir. Çünki oradan da ərzaq təhsilatı, BB tərəfə belə şeylər gələcək və bir də yaxın gələcək üçün düşünür ki, Pakistanla, Türkiyə ilə əlaqələrini, Ərəb ölkələri ilə əlaqələrini davam etdirəcək. Yəni, bu düşüncələrlə hələ ki, davam etdirəcək.